İnsan hüquqları üzrə Avropa məhkəməsi Ermənistanın Azərbaycana qarşı vəsatətini raddedib. Bu barədə Ali məhkəmə sədrinin müavini Azərbaycanın İnsan hüquqları üzrə Avropa məhkəməsi yanında səlahiyyətli nümayəndəsi Çingiz Əskərov özünün Twitter hesabında məlumat paylaşıb. Bu gün İnsan hüquqları üzrə Avropa məhkəməsi növbəti dəfə Azərbaycanın münasibətdə müvəqqəti təminat tədbirlərinin tətbiqinə dair Ermənistanın vəsatətini raddedib deyə Çingiz Əskərov qeyd edib.